Dövlət İmtahan Mərkəzinin sədri Məlikə Abbaszadə yaxın vaxtlarda istifaya göndəriləcək. DİM sədri ilə bağlı qərar sentyabrın ilk 10 günlüyündə elan olunacağı gözlənilir. Yeni Sabahın əldə etdiyi məlumata görə xanım Abbaszadə ilə bağlı mövqi qətiləşib. Bu il keçirilən buraxılış və birinci blok imtahanlarından sonra şikayətlərin kütləvi xarakter alması bu sektorda dəyişiklikləri qaçılmaz edib. İqtidar düşərgəsində Məlikə Abbaszadənin təxminən 30 il davam edən hakimiyyətinə son qoyulmasının vaxtı çatdığına dair yekdil mövqe var. Məlumatlı şəxs Məlikə Abbaszadəni əvəzləyəcək şəxsin kimliyini də açıqlayıb. Onun sözlərinə görə Məlikə Abbaszadənin vəzifəsi Elm və Təhsil Naziri Emin Əmirullayevə həvalə olunacaq. Məktəblərdəki neqativ halların ictimailəşməsindən sonra sürətlə nüfuzdan düşən gənc nazirin bu təyinata özünün xilası kimi baxdığı deyilir. Əmirullayevin karyerası ilə bağlı yeni qərarın yeni tədris ili başlayan kimi veriləcəyi gözlənilir deyə məlumatda iddia olunur.